Bu gün bir xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Tarif şurası yeni qərar qəbul edib, Azərbaycanda dərmanların qiyməti yenidən bahalaşıb. Mayın 3-də Tarif Şurası növbəti iclası keçirilib. 95 adlı dərmanın qiyməti bahalaşıb. Konkret az xəbər verir ki, iclasda yeni dövlət qeydiyyatına alınan 95 dərman vasitəsinin qiyməti təsdiq edilib və etibarlı təchizatın təmin olunması məqsədilə Səhiyyə Nazirliyinə muvafiq rəy alınmış 47 dərman vasitəsinin qiymətində Nazirlər Kabinetinin 2015 3 il 3 iyul tarixli 209 nömrəli qərarı ilə təsdiq edilmiş qaydalar və Tarif Şurasının 2015 21 iyul tarixli qərarı ilə təsdiq edilmiş təlimata uyğun olaraq dəyişikliklər olunub. Ən son xəbərlər üçün bizimlə qalın.